İki gün əvvəl Azərbaycanın istedadlı oğlu, jurnalist Elmar Hüseynovun ad günü idi. Həmişə olduğu kimi, bu ad günündə də onun doğuluşundan çox nakam ölümü müzakirə olundu. Yəqin ki, Azərbaycanlılar Elmarı unutmayacağı günə qədər də belə davam edəcək. Ümidvaram ki, bu ad sizə qəribə, yad gəlmədi. Mən Elmar Hüseynovdan danışıram, Monitor jurnalının baş redaktoru. 2005-ci ilin martında evinin önündə namərd cəslə günlənən və qatilləri bu gündə azadlıqda gəzən Elmardan. Nə qədər ki, onun qatilləri tapılıb, ədalət məhkəməsi önündə dayanmayıb, Elmarın qanının İlham Əliyev Üsul İdarəsinin üzərində olduğunu kimsə dana bilməyəcək. Elmar ölümündən əvvəl Azadlıq qəzetinə müsahibəsində Heydər Əliyevdən fərqli olaraq İlham Əliyev barəsində çox ciddi tənqidi məqalələr yazmaq fikrində olmadığını demişdi. Təxminən bu cür. İlhama 2-3 yazı bəsdir. Çox yazsaq, o özü də ciddiləşəcək. Ciddi söhbətlər, təhlillər İlham Əliyev üçün deyil, o həm də yazı predmeti olaraq primitivdir. İlham Əliyev bu cür tənqidləri rahatlıqla qəbul edəcək qədər böyük siyasətçi deyil. Buna baxmayaraq, o, Elmarın ölümündən sonra yerli və beynəlxalq aləmdə yaranan rezonansı nəzərə alıb, jurnalistin qətli ilə bağlı təsirli bəyanatlar verdi. Elmarın atasını qəbul edərkən, o, bu qətli özünə qarşı qəsd kimi dəyərləndirdi və söz verdi ki, canilər tezliklə tapılıb cəzalandırılacaq. O, sözün üstündən 10 il keçib, canilər bizim aramızda, Elmarın nakam ruhu isə Azərbaycan mətbuatının üzərində lənət kimi dolaşmaqdadır. Kimsə bu yerdə əks argument tapıb deyə bilər ki, dünyanın bir çox yerlərində səsküylü qətillərin açılması problemdir. Ola bilsin, bu çətinliklə Azərbaycan istintaqçıları da üzbəüzdür. Lakin bu qətildən Azərbaycan hakimiyyətində olanların məmnun olmadığını kim mənə sübut edə bilər? Siz bilirsinizmi, sağlığında Elmar Hüseynovu axmaq və gülməli ittihamlarla məhkəməyə verib, onu cəzalandıranların, həbsə saldıranların hamısı istisnasız olaraq İlham Əliyev tərəfindən mükafatlandırılıb, təltif edilib. İlham Əliyev Elmarın qətlini söz azadlığına qəsd kimi qiymətləndirmişdi. Bəs o özü söz azadlığının inkişafı üçün Elmardan sonra hansı addımlar atdı? Elmarın ölümündən sonra Azərbaycanda söz azadlığına təzyiqlər daha da artdı. Jurnalistlərin, blokçuların həbsi daha da artdı və Azərbaycan Avropa məkanında türmədə ən çox jurnalist saxlayan dövlət oldu. Elmarın ölümündən sonra onun jurnalist həmkarları Elmarın adını əbədiləşdirməkdən ötürü müəyyən təşəbbüslər göstərdi. Lakin bu təşəbbüslər həmişə hökumət tərəfindən eşidilməz oldu. Bu gün də onun adına nə bir abidə var, nə də onun adını daşıyacaq bir küçə lövhəsi. Bu fakt avam adamlar üçün də çox şey deyir. Bu faktlar bir daha göstərir ki, söz azadlığı ilə düşmənçilik aparmaq Əliyev hakimiyyətinin mahiyyətindən qaynaqlanır. Ona görə də bu hakimiyyətin zamanında Elmarın qatillərinin tapılıb cəzalandırılmasını gözləmək sadəlövhlük olardı. Elmar Monitor jurnalını çıxardırdı. İllər öncə Əli Kərimli maraqlı bir müşahidəsini danışmışdı. O deyirdi ki, bir də görürdüm, yanıma insanlar gətirirlər. Onları müxtəlif parametrlər üzrə təqdim edib, axırda da deyirlər ki, Əli bəy, bu Flankəs bəy Monitoru da oxuyur. Əli Kərimli bu hadisəni cəsarət simvolu kimi Elmarın rolunu qiymətləndirərkən deyirdi. Yəni, insan necə məqalə ərsə gətirir ki, onu oxuyanlar belə özlərini qəhrəman sayır. Səyyar qəzet satanları danışdırmaq imkanınız olsa, onlardan Monitoru soruşun. Mən onlarla çox danışmışam. Deyirlər ki, bu jurnalı səhər saat 9-a dək satıb qutarırmışlar. Özü də necə? Jurnallar birbaşa evə gedirmiş konkret alıcılara. Monitor tək tük bəxtəvər nəşirlərdəndir ki, nə qədər vətəndaş onu evlərində arxivləşdirib. Mən hətta kəndlərdə Monitorun arxivini görüb heyrətlənən adamlardanam. Elmar mənim nəzərimdə şəhiddir. Özü də onun şəhadəti şuurlu seçilmiş yol oldu. Azərbaycandakı vəhşi rejim çox gidin ömrünü vaxtsız bitirib. Amma Elmar onlardan fərqlənir. Çünki o, vaxtsız ölümündən yayınmaq istəmədi. Dəfələrlə öldürəcək mesajı alsa da, bunu vecinə almadı, düz bildiyini yazdı. Elmarın ölümü bioloji baxımdan bir fərd, ata, valideyn, dost kimi nakam saysam da, bir jurnalist kimi onun ölümünü nakam saymıram. O işini yarımçıq qoymadı. Bir jurnalist bir ömründə nələri bacara bilərdisə, Elmar onları artıqlaması ilə qısa zamanda bacardı və etdi. Onun yazıları bu gündə aktualdır. Oxusanız, özünüz də deyərsiniz ki, daha bütün sözlər deyilib, bundan sonrası artıq əməldir. Elmar özü də bu haqda müsahibəsində demişdi. O bildirirdi ki, oxucular tez-tez mənə deyir ki, hə, bax, filan şeyi yazmışsınız, tənqid eləmişsiniz, düzdür. Bəs sonra Elmar cavab verirdi ki, bu sualı verən adamlar düşünmür ki, sonra dediyi işi o adamlar özləri görməlidir. Axı, mən siyasətçi deyiləm, jurnalistəm, mənim işim problemləri göstərməkdir. Onların həlli siyasətçilərin boynundadır, deyə Elmar vurğulayırdı.
Elmar bizim hələ də gizli qalan xəzinəmizdir. Hər il onun anın tədbirlərini izləyərkən düşünməkdəyəm. Deyirəm, axı görəsən, onun yazılarının yenidən dərcinə niyə heç kim təşəbbüs göstərmir? Düzdür, Elmarın məqalələrindən ibarət iki cilt kitab çıxıb. Amma birincisi o kitablar rusçadır, mütləq azərbaycancası lazımdır. İkincisi Elmarın, necə deyərlər, damara düşən məqalələri görünür ki, tərtibçilərin ehtiyatlığı ucbatından həmin kitablara salınmayıb. Ona görə də mən şübhə içindəyəm ki, bugün Elmarın ideyaları uğrunda mübarizəyə qalxan gənclik onu ölümə aparan yazılarla tanışdımı? Mən buna böyük şübhə ilə yanaşıram. Halbuki indi heydərizmlə mübarizədə gəncliyin əlinin altında qılınc kimi kəsən ədəbiyyata, materiala, hava su kimi ehtiyac var. Bu ehtiyacı isə Elmarın yazıları ödəyə bilər. Elmarı unutmayaq, onun qatillərini isə heç unutmayaq. Elmar bizim azadlığımız uğrunda canını fəda edən şəhidimizdir.